sabahınız xeyir verilişində. Sizə... Nəzədən başlayayım? Bu günlərim telesəhər verilişində sualım var rubrikasında. Bu günlərim mən Günəlbər Əliyeva, Akademik Milli Dram Teatrın əməkdar artisti. Bugün mən sizin suallarınıza cavab verəcəyim. Görüm, cavab verə biləcəm, ya yox. Onu da bilmirəm. Amma çalışacağım. Aha, filmlərdə az görmüşsünüz. Təkliflər gəlmir, təkliflər gəlmir. Yalan nə deyim ki? Mən ki, düşünmürəm ki, elə də güclü filmlər çəkilir. Film sayəsi biraz zəifliyib de, öncələr filmlərdən təkliflər gəlirdi. Almadı. Bu günlərim komersi filmləridir. Mən də o filmlərdən təklif almamışam düzünə qalsa. Bir də dram filmləri çox az çəkilir. Onu da nəzərə alıb. Film sayəsində biraz monopoliya yaranıbdır. Odur ki, mən filmlərdən təklif almıram. Onda bunu mən təzdən oratmıram. Səmimi insanlar çoxdur ətrafınızda, yoxsa paxıl. Bugünkü zamanədə mən düşünürəm ki, səmimi insanların sayı çox azalıb. Səmimi və paxıl olduqlarını bilmədiyim üçün insanları həyatımdan uzaqlaşdırıram. İçimi tökmək üçün yalnız səhnə mənim üçün var. Artıq içimi insanlara tökmək. Səhnədəki çıxın. Bir dəqiqə bir dənə saxla. Sonra tamaşaçıya çatdırmaq istədiyiniz sözünüz var mı? Səhnədəki çıxışınızdan sonra tamaşaçıya çatdırmaq istədiyiniz sözünüz var mı? Hə? Öncəliklə onu deyim ki, mən zaten səhnədə çıxışımla tamaşaçıya bütün sözlərimi çatdırıram. Səhnəyə də məni bağlayan məhz budur. Səhnəyə də məni sevdirən məhz budur. Səhnə ilə nəfəs almağımın səbəbi də budur ki, həyatda bəzən qapalı insan oluram, bəzən görsənmək istəmirəm, amma səhnədə bütün mesajlarımı tamaşaçılara çatdırmağı Allah Taala bu gücü mənə yəqin ki, nəsib edibdir. Bir də indi bir dənə keçək onu. Mətbəxtə yemək pişirməklə aranız necədir? Heç aram yoxdur. Amma pişirəndə də çox qeyri-adi yeməkləri pişirə bilərəm. Bizim bozbaşlar, dolmalar, zadlar yox. Fərqli olan yeməkləri pişirirəm. O zaman o yeməklərə özüm biraz münasibət göstərirəm. Amma belə içində özüm tək olduğum halda acından ölsəm də özüm-özümə durub yemək pişirmərəm. Heç mənliyi deyil, amma yaxşı. Özünüzü varlı yoxsa kəsib aktrisa hesab edirsiniz? Maddiyyətə insanları ayırmıram. Maddi baxımdan bəlkə də varlı olmasam da daxili aləmim çox zəngindir. Mən belə düşünürəm. Hər kəs də belə yəqin ki, düşünür. Məni tanıyanlar. Uğurlarınızı ən çox kim sevinər? Kimlər sevinər daha doğrusu? Əlbəttə ki, əzizlərim, doğmalarım. Əlbəttə ki, tamaşaçılar, tanımadığım insanlar. Çünki hər dəfə tamaşaya gəlib baxanda çəkəcək demək istəyənlər. Onların düşüncələri bölüşəndə görürəm ki, mən onları sevindirirəm. Peşman olmalar da teatra gəldiklərinə görə. Şükür Allaha, yəni ki, tamaşaçılarım anşlaqla keçir, məni çox sevindirir. Necə-necə? Səhnədə rəqibiniz varmı? Mənim rəqibim yoxdur. Amma mən kimlərinsə rəqibi ola bilərəm, o artıq onlardan asılı məndən yox. Amma mən heç kəsə özümə rəqib hesab eləmirəm. Amma kimlərsə məni rəqib hesab eləyirlər özlərinə, o da Allah. Kömək olsun hər kəsə, mən nə deyim ki? Ən çətin rolünüz hansı olub? Mən necə ayırım bu uşaqlar bir-birindən, hə? Çünki mənim bütün rollarım çətin olubdu. Hələ sevirəm deməmişlərdən, Qarabağ mövzusundaydı. Qatil tamaşası eyni zamanda çox ağır olub. Necəyə? Mona tamaşa çox ağır idi. Çünki suyun içində oynayırdım, göydə oynayırdım o. Sürünə-sürünə, asla-asla. Hərəkətlərlə. Ah, bu uzun sevda yolu Mikayəl Müşüqə həsrə olunubdu. Dilbəri oynayıram orada. Yenə də ağır bir obrazdır. Zaten elə insanlar təəccübləndirməyim tamaşada çətin obrazlarımdan da, ağır obrazlarımdan da. Bu boş kağızdır. Bu boş kağız əslində çox şey deyil. Amma kəşkə həyatımız var belə içinə. Ağ, bax, tərtəmiz. Zaten mənim həyatım belədir. Boşluq içərisində yaşayıram. Budur ki, kağızımı özümə götürəcəm. Teatr doldururum mənim içimi. Teatr mənə mənəvi qidadır. Ruhumun rahatlıq tapdığı bir yer olduğu üçün nə yaxşı ki, ora var. Nə yaxşı ki, bu boşluqları orada doldura bilirəm. Çox sağ olun ki, dəvət elədiniz. Bilmirəm necə çıxacaq veriliş. Bacardığım qədər çalışdım ki, suallarınıza belə cavab verim. Təşəkkür edirəm.